Azərbaycanda qadınların pensiya yaşı artırılır. Əmək pensiyaları haqqında qanuna əsasən 2024-cü ildə qadınların pensiya yaşı daha 6 ay artırılacaq. Kişilər üçün pensiya yaşı dəyişməz olaraq qalır. Xatırladaq ki, ötən il Azərbaycanda 60.150 ölüm halı qeydə alınıb və 2022-ci illə müqayisədə əhalinin hər 1000 nəfərinə bu göstərici azalaraq 6-dan 5.9-a düşüb. Bu barədə Dövlət Statistika Komitəsi məlumat yayıb. Qeyd olunub ki, ölənlərin 3156 nəfəri 17 yaşa qədər, 6342 nəfəri 18-49 yaşda, 15655 nəfəri 50-64 yaşda, 34997 nəfəri isə 65 və yuxarı yaşda olub.